Daily in with Süleymanov diyez 7. Nədir bu gün cümləsi? Oh, babat bir cümlədir. Bu ikinci günün temasıdır. The subway was crowded with people. Subway bilsən nə deməkdir? Bakı metropoliteni. Yəni yeraltı yolları. Subway. Yeraltı qatar yolları nəzərdə tutur burada. 28 may falan 20 yanvar stansiyalarından sən subway-ə giriş edirsən. Underground yeraltıdır. Subway isə artıq həmin o qatarlardır. Subway, subway, okay? Super. Nice all. The subway was crowded with people. People insanlardır. To be crowded with isə dolu olmaq deməkdir. To be crowded with someone, somebody or something. Yəni nə iləsə, kim iləsə dolu olmaq. İnsanlarla dolu olmaq. Nice all. Bizim metronun teması, əsas 28 may dərnə yol qatarı. Deyə bilərsən ki, 28 may was crowded with people. Ya da koroglu was crowded with people. Ay, sağ ol. İndi bu cümləni, nədir, tərcüməsi nə oldu? Dedik də tərcüməsində, yox. Metro doluydu da cəmaatla da, konkretdə. Adam qaynayırdı da, yəni. 10 dəqiqədə gecikmişdi, Nərmanov da, yəni, bir dənə qaqaş bir dəvə status yazmışdı. Deyir ki, bugün qucağımda 3 dənə nə ilə 2 dənə dayı ilə gedmişəm evə. 10 dəqiqə qatar gecikəndə belə olur, yəni bizdə metroda vəziyyət. Neysə, metromuzu sevirik. Yes. Bir dəvə sentyabrın 2 səs geridən qaydanda baxır, gedib qucaqlamışdım ki, hə, darıxmışdım, deyilsin, falan, nədən. Neysə, çox vaxt şeyləmirik. Deməli, bu cümləni indi burada description-a, açıqlanma bölməsindən oxuya-oxuya mənim səsimlə 3 dəfə dinləməyini istəyirəm. Getdik. Aşağı cümləyə baxırsan. Nice all. The subway was crowded with people. The subway was crowded with people. With people. The subway was crowded with people. Bir dəfə də deyirik, bəyək abişik oldu deyə. The subway was crowded with people. Bir dəfə də bonus. The subway was crowded with people. İndi cümləni, bu cümləni gözlərini yum və ən sevdiyin insana dediyini xəyal et. Niyə ən sevdiyin insan? Çünki ona dediyini xəyal edəndə əvvəlki deyil İngüç Süleymanovlardan bilirsən. Hiss etmiş olacaqsan, həm də təsəvvür etmiş olacaqsan. İki yaddaş forması, ikisi də çox güclü yaddaş formalarıdır. Adicə bir dənə mama sənə deyəndə ki, düşməsə üçün ya da yoldaşım deyəndə ki, get filan yerdən, nədir, mağazadan mənə, nə bilim, qatıqdan, çörəkdən al. Normalda unudursansa əgər, mağazaya gedənə qədər, onu bir dənə təsəvvür eləsin ki, etdim, bu adam, nədir, mağazadan girdin, onu aldın. Ya girəndə çatanda görəsən ki, bütün reseptə əzbər bilirsən, alıb gələcəksən evə. Və yoldaşına ya da valideynini mətul qoyacaqsan ki, o belə eləyəcək konkret, yəni. Halaldır sənə. Birinci dəfədir ki, sən xatırladın mənə zəhv vurmadan gedib alış-veriş elədin. Nə demişdin almağa? Bu olmayacaq artıq. Yaxşı, super. Ən sevdiyin insana bu cümləni deyirsən. The subway was crowded with people. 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 İndi dilini dodaqlarının arasında, bu formada. Dişləyirsən, dişləyirsən. Dişləyirsən yəni. Sandviç bir növ düzəldirsən və bu cümləni The subway was crowded with people. Bacardığın qədər sürətlə 10 dəfə deyəcəksən və təbii ki, mənim səsimi kopyalamağa çalışaraq edəcəksən ki, bizim məşqimizin ikinci bir mənası daha olsun. Sən bu cümləni bacardığın qədər sürətli, yəni olduqca sürətli, normalda sərbəst buraxılmış dil ilə, sürətli deyə bilməklə bərabər, eyni zamanda gözəl aksentlə demiş olasan. Yaxşı, səsi kopyalamağa çalışırsan, səsi buradan eşidirsən və beynin o səsi kopyalayır, ötürür sənin dilinə və sənin dilin onu kopyalamağa çalışanda, əgər təzyiqə məruz qalırsa, burada sən onu dişləmirsənsə, sən onu buraxanda görəcəksin ki, aksenti çox rahatlıqla kopyalamışsan artıq. Yaxşı? 10 dəfə deyək. The subway was crowded with people. Səsimi kopyalamayı bacardığın qədər sürətlə deyək. The subway was crowded with people. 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 Super! İndi isə cümlə artıq sənindir. Qaldı, təkcə praktik eləmək. Subway olmasın, başqa bir yer olsun. Nə bilim, başqa bir şeylə dolu olsun. Yaxşı? Nəsə ol. Misal göstərə, yaxşı. The house was crowded with guests. Məsəl üçün. Ev qonaqlarla doluydu. The house was crowded with guests. Bu formada sözləri dəyişəcəksən, qəşəng. Ördən, people guest elədik, insanları qonaqlar elədik, oldu bomba kimi. Səninlə bu videoluq savulaşıram. Geçəyim, bunu elib sonra yatan, səhər eləyərəm demə. İndi eləməyin çox önəmlidir ki, gecə alt şuurun sən yatanda son etdiyin şeylər üzərinə işləyir axı. Səhər duranda görəsən ki, sənin ingilis dilin bir üst səviyyəyə çıxıb, yaxşı?
Növbəti Daily English Süleymanovda, sənin qulaqlarında, mənim səsimdə, bizim obyektivimizdə və bizim ürəklərimizdə. Görüşəcəyik inşallah. Diqqət elə özünə. Gecən xeyirə.